Bakı Ələz mərkəzindən biz izləyənlərin hamısına salamlar olsun. Son günlərdə kimlər hiss eləyibdir ki, bir həftə 10 gündür, kim gəlir, kim yaxınlaşır bura? Deyək ki, usta, yanacaq sərfiyyatı həddən artıbdır. 8 litr işlədənlər 11-12 litr benzin işlədir. Yəni, hətta belə. İndi bu qardaşımız da bizə müraciət eləyibdir. Salam qardaş, necəsiniz? Çox sağ olsun. Nə qədər işlədirdi sizin maşınız? Son 1 həftə 10 günə qədər. İşlədirdə 9-200, 9 litr, 8-900. Son zamanlar... 9-dan öyünə keçmirdi. Yox, keçmirdi. Son zamanlar keçib 11-ə kimi. 11-ə qədər işlədirdi. 10-yarıma qədər. Bəli. Yəni, biraz da sürürsən ki, daha çox işlədir. 92 vurursunuz da? 92, bəli, 92. 92 vurursunuz. Ha. Bu bəlkə də mənə son bir həftə ərzində 10-cu müştəridir ki, mənə beləncə müraciət edir ki, usta, maşınım məsəl üçün 10 litr işlədirdi, qalxıb 14 litrə, 7 litr işlədirdi, qalxıb 9 litrə. Yəni sizlərdə də belədirmi? Bir fikrinizi bildirin görüm. Bakı Ələz mərkəzindən biz izləyənlərin hamısına salamlar olsun. Son günlərdə kimlər hiss eləyibdir ki, bir həftə 10 gündür, kim gəlir, kim yaxınlaşır bura? Deyək ki, usta, yanacaq sərfiyyatı həddən artıbdır. 8 litr işlədənlər 11-12 litr benzin işlədir. Yəni, hətta belə. İndi bu qardaşımız da bizə müraciət eləyibdir. Salam qardaş, necəsiniz? Çox sağ olsun. Nə qədər işlədirdi sizin maşınız? Son 1 həftə 10 günə qədər. İşlədirdə 9-200, 9 litr, 8-900. Son zamanlar... 9-dan öyünə keçmirdi. Yox, keçmirdi. Son zamanlar keçib 11-ə kimi. 11-ə qədər işlədirdi. 10-yarıma qədər. Bəli. Yəni, biraz da sürürsən ki, daha çox işlədir. 92 vurursunuz da? 92 vurursunuz. Ha. Bu bəlkə də mənə son bir həftə ərzində 10-cu müştəridir ki, mənə beləncə müraciət edir ki, usta, maşınım məsəl üçün 10 litr işlədirdi, qalxıb 14 litrə, 7 litr işlədirdi, qalxıb 9 litrə. Yəni sizlərdə də belədirmi? Bir fikrinizi bildirin görüm.